Bir də axı Rəcm ayəsi Quranda axı hansı surədə olub, hansı ayədə? Bir də axı Rəcm deyəsən Əhzabda olub. Əhzabda. Deyəsən. Bir də axı nəsxin üçüncü ya da Bəqərədə. Nəsxin üçüncü növü Quran və sünnədə var axı. Hansı ki həm bəli, həm Buxari və Müslim ayə götürür, həm də hökm götürür. Bəli. Süd verməklə əlaqəli hədis. Birinci birinci ayə nazil olmuşdu ki, bu Quranda ayə idi. Bir qadın o zaman uşaq üçün məhrəm sayılar ki, uşaq o qadından 10 dəfə süd əmsə. Quranda ayə idi, 10 dəfə. Sonra başqa bir ayə gəldi, o ayənin həm qirayətini aradan qaldırdı, həm də hökmünü elədi, endirdi 5-ə. Bu da ayə idi. Sonra, bu 5 dəfə ki var, o ayənin qirayəti nəsx oldu, hökmü qaldı. Birinci ayə, bu məsələdə 2 dənə ayə nazil olmuşdu. Birinci nazil olan ayə 10 dəfə süd əmməyə dair idi. 10 dəfə süd əmmək. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında başqa bir ayə gəlir ki, 5 dəfə əmsə məhrəm sayılır. Bu ayə əvvəlki ayənin həm qirayətini aradan qaldırıb, nəsx eləyib, həm də hökmünü 10 idi, oldu 5. Sonra isə 5 dəfə süd əmmə ilə əlaqəli ayənin qirayəti, oxunuşu nəsx edilir, amma hökmü indi qüvvədədir. Ona görə birinci ayə həm tilavəti, həm də hökmü nəsx olan ayələrə dəlildir. İkinci ayə isə tilavəti nəsx olub hökm qalan ayələrə dəlildir. Aydındır? Aydın. Axı, bəs rəcm ayəsi nəyə aid gəlib axı? Yəni, nə səbəbi gəlibdir? Ayənin gəlmə səbəbi. Quranda bugün İslam şəriətində evli qadınla evli kişinin hökmü nədir? Evli qadın və evli kişi zinə etsə onların hökmü nədir? Daşqalaq. Daşqalaq. İndi sən bunu hardan götürdün? Sünnədən. Bu vaxtilə Quranda ayə olub. Vəssalam. Məsələn, belə deyək də, ayə var Quranda: "Was-sariqu was-sariqatu faqta'u aydiyahuma cəzaən bima kasaba nakalan min Allah." Əl-ayə. Oğru kişi və qadınların əllərini kəsin. Ayə nəyə görə nazil olub? Ayə nazil oldu ki, yəni bu hökm bəyan eləsin. Oğru kişi və qadınların əllərini kəsin. Və başqa ayədə Ənən-nəfsə bin-nəfsi vəl-aynə bil-ayni vəl-ənfə bil-ənfi vəl-uznə bil-uzni vəs-sinnə bis-sinni vəl-curuhə qisas. Cana can, gözə göz, qulağa qulaq. Qisas ayəsi, dişə diş, qisas ayəsi. Niyə görə nazil olub? Bunu bəyan eləmək üçün. Və Quranda vaxtilə ayə nazil olub, rəcm ayəsi. Rəcm ayəsi bu hökmü bəyan eləmək üçün. Və sonra o ayənin tilavəti, oxunuşu aradan qaldırılıb Peyğəmbər sallallahu əleyhi və səlləm sağlığında. Və hökm qalıb. Və xəlifələrin vaxtında, xüsusən Ömər ibn Xattabın vaxtında bəzi cahillər çıxmışdı və rəcmi inkar edirdilər. Hətta ola bilsin bu məsələdə yahudilərin əli də olub. Çünki yahudilər bunu inkar edənlərdən idi. İnkar edirdilər. Hətta Allah Rasulunun zamanında. Daşqalağı inkar edirdilər. Razı deyildilər bu hökmlə. Baxma ki, bu Tövratda nazil olan hökmlərdən idi. Və bəzi cahillər başlayırlar bu şeyləri yaymağa. Və insanlar arasında şübhə salmağa ki, Quranda rəcmlə əlaqəli ayə yoxdur, ancaq şallaq ilə əlaqəli ayə var. O tətbiq olunmalıdır, bu yox. Ona görə Ömər ibn Xattab deyirdi ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə nazil olan ayələrin içərisində bu da var idi. Və biz onu oxumuşduq, əzbərləmişdik. Və Ömər ibn Xattab deyir ki, insanlar qınamasaydı məni, onu Qurana artırardım. Qurana yazardım onu. Aydındır? Necə ki, ayədə Peyğəmbər sallallahu Quran ayəsidir. Allah Subhanahu taala buyurur, Peyğəmbərin dili ilə, əgər Rəhmanın övladı olsaydı, ona ibadət edənlərin ilki mən olaydım. Əgər Rəhmanın övladı olsaydı, ona ibadət edənlərin birincisi mən olardım. Allah Subhanahu taala övladı ola bilər. Kimsə bu ayə qarşı çıxa bilər? Yox. Olsaydı. İnsanlar Ömər ibn Xattab deyir ki, qınamasaydı. Və Ömər ibn Xattab ona görə sonraki gələn alimlər, məsələn İmam Əhməd Usulü Sünnədə, İmam Bərbəhari Şərh-ü Sünnədə və başqa alimlər Əhl-i Sünnətin, məsələn, sən Usulü Sünnə kitabına baxsan, İmam Əhmədin kitabına, kitab əqidə kitabıdır. İmam Rahmanullah Əhl-i Sünnətin etiqad əsaslarından danışır, danışır, danışır və sonra gör nə deyir? Var-rəcm haqq. Rəcm haqdır. Allah Resulü edib, Raşid xəlifələr edib, bütün sahabələr edib. Niyə görə əqidədə rəcmdən danışır? İmam Tahavi əqidəsində niyə görə corab üzərində məhsdən danışırsa, İmam Əhməd də Usulü Sünnədə əqidəsində rəcmdən danışır. Hələ ona görə. İmam Tahavi rahimehullah əqidə kitabında corab üzərində məhsdən danışır. Niyə? Çünki corab üzərində məhsi inkar edənlər çıxmışdı. Xavariclər və rafislər kimi. Və hətta corab üzərində məhs əhl-i sünnəti bidət əhlindən ayıran fərq olmuşdu. Ona görə İmam Tahavi rahimehullah, bu fikri məsələdir. Əqidədə bunu qeyd edir. Ona görə İmam Əhməd rahimehullah Usulü Sünnədə var, Bərbəhari Şərh-ü Sünnədə əqidədə bunu gətirir. Əqidə kitabında deyir ki, var rəcm haqq, rəcm haqdır. Və bütün bunlar göstərir ki, o dövrdə artıq var idi. Rəcmi inkar etmək istəyənlər. Çünki nəyə görə? Çünki biraz hökm bəzilərinə ağır gəlir. Təbii ki, kimlər istəmirdi bu hökmü? Zinəkarlar. Çünki bu hökmün şəriətdə olması sənin üçün problem yaradır? Yaratmır. Mömin üçün heç bir problem yoxdur. Kim danışırdı? Kim etiraz edirdi? Çünki özü zinəkar idi ona görə. Məsələn, bugün danışırlar, deyirlər İslamın bu cinayət məcəlləsi ki var, belə deyək də, cinayət qaydaları, cinayətlə əlaqəli cəzalar İslamda, necə Avropada deyirlər, deyirlər çox ağırdır. Yəni, insanlığa yaraşmaz və s. və ilə axır. Məsələn, bu nədir deyir? Bir oğurluq elədir, əli kəsilir. Mənim başım çıxmır, sən niyə narahat olursan? Oğrunun əli kəsiləcəkdir, sən ki oğru deyilsən. O özü oğrudur ona görə. Cəmaatın malını yiyəndir deyənə belə danışır. Ki deyir, yox, biz bu qanunlarla, şəri qanunlarla razılaşmırıq. Niyə razılaşmırıq? Çünki özü oğrudur. Yəni, məsələn, oğru kişi və qadınların əlləri kəsilsin. Ayəni oxuyanda sən narahat olmursan ki, əksinə sən deyirsən ki, əli yoxu, qolu kəsilsin dibindən. Sənin üçün problem yoxdur. Kimin nəfsində, öz həyatında problem var, o narahat olur. Deyir ki, yox, bu qayda, bu cəza bugünkü zamana uyğun deyil. Çünki özü oğrudur. Və maraqlıdır, sən niyə oğrunun qeydinə qalırsan? Sən malı oğurlananın qeydinə qal. İslam sənin malını oğurlayanın üzərinə bu hökmü qoyur. Sənin üzərinə qoymur ki. Belə yəni. O Ömər radiyallahu anh hara deyirdi, yazardım onu? Təbii ki, aydındır ki, orada nəzərdə tutulur Quranın haşiyəsi. Aydın məsələdir. Hətta bu Rafizlərin öz kitablarında gəlir. Tosinin kitabı var, Kitab-ül Xiləf, 5 cildlik kitabdır. Həmin kitabdan bir qardaşın özüm axtarmışam həmin hədisi. Posk verdik axtarışa. Həmin hədisi Ömər ibn Xattabdan rəvayət olunan hədis Tosinin Kitab-ül Xiləfdadır, 3-cü cilddə. Eyni ilə gəlib Buxarda olan hədis. Fəqət orada bu əlavə də var. Ömər ibn Xattab deyir ki, insanlar məni qınamasaydı, rəcm ayəsini Quranın haşiyəsinə yazardım. Yəni, Quran ayələri və qıraqda ağ yer ki var, o yerə yazardım. Bu əslində problem deyil. Nəyə görə problem deyil? Çünki əvvəllər sahabələr belə eləyirdilər. Hər sahabənin öz əlində mushaf var idi. İbn Məsudun mushafi, İbn Abbasın, Əlinin, Ayşənin və qeyrilərinin mushafləri var idi. Quran olaraq eyni idi. Fəqət haşiyədə öz əlavələrini yazırdılar. Hansı ki onlar Quran ayələrinin təfsirləri idi. Və sonra o əlavələr bəzi insanlar tərəfindən səhv salınırdı Quranla. Ona görə Ömər ibn Xattabın zamanında və xüsusən də Osmanın zamanında bu şeylər təmiz yığışdırıldı. Hamı bir mushaf ətrafında cəm edildi. Ona görə Ömər ibn Xattab deyir ki, insanlar qınamasaydı yazardım. Çünki o cür Quranlar artıq nə olmuşdu? Yığışdırılmışdı. Və hər kəs bir mushaf ətrafında toplanmışdı. Aydındır? İxlasla.com saytı tərəfindən təqdim olundu.